Tusidən sonra onu Azərbaycanın ən nəhəng elm xadimi adlandırırlar. Alim öldü, aləm öldü deyirlər. Okeanın o tayında parlayan bir ulduz söndü onun vəfatı ilə. O bir mayak idi, bir ümid idi yeni nəsil elm xadimlərinə. Zarafat deyil, Lütfüzadə dünyada statistik olaraq ən çox istinad olunan alim sayılır. 1990-2000-ci illər ərzində Lütfüzadə düz 36 min dəfə istinad olunub. Bu az göstərici deyil. Müasir dövrümüzdə kütlə mədəniyyətinin, ucuz əyləncənin, intellektual mövzuları üstələdiyi bir dövrdə bir Azərbaycanlının elmlə dünyanı fəth etməsi böyük uğurdur. Üstəlik də o, hər mötəbər tədbirdə, konfransda yaxasından müstəqil Azərbaycan Respublikasının təltif etdiyi ordeni əski etmirdi. Bir də bir məqamı söyləmək istəyirəm. Dünyanın qəbul etdiyi böyük duha Bakıdan gələn hər məktuba, hər zəngə sonda mütəvazı və acizanə bir cümlə ilə cavab verilmiş. Xahiş edirəm mənimlə əlaqəni kəsməyin. Lütfüzadə.